Axşamınız xeyir, hörmətli tamaşaçılar. Mən ənənəvi olaraq həmişə olduğum kimi, həmişə dediyim kimi yenə də öz təşkilatımızın, öz qurumumuzun devizi ilə başlamaq istəyirəm. Bunu heç vaxt yaddan çıxartmayın. Millətçilik, bir də millətçilik və ifrat millətçilik. Bu sözü unutmağa bizim ixtiyarımız yoxdur. Əgər unutsaq, gələcək nəsillər bunu bizə bağışlamaz. İndi mən əsas mövzuya başlamışdan əvvəl istəyərdim ki, bir məsələ haqqında danışım. Bilirsiniz, belə bir erməni xisləti var. Əgər erməni bir şey deyirsə, onu dərhal cavabını verməlisən, dərhal yerində oturmalısan. Əgər bunu oturtmasan yerində, bu azınlıqları eləyə bilər. Bu, erməni xislətidir. Necə ki, vaxtı ilə bizim torpaqlarımızı əldə eləyə-eləyə gəlmişdilər və biz səsimizi çıxartmırdıq. Bunları yerində oturtmurduq biz. Bu da bugünkü gündə bunların nəticəsi. Bir məsələni də mən deyim sizə, belə bir millət yoxdur erməni milləti. Yadınızda qalsın, erməni sənəti var. Erməni peşədir, sənətdir, partiyadır. Bu, bunların necə deyilər, xislətindədir ki, azğınlaşmaq. Bunları dərhal yerində oturtmaq lazımdır. Məsələn, götürək bu Barsegyan Ramisi. Buna tez deyirlər Ramiz, amma Ramiz deyil, Ramisdir. Ramis Barsegyan. Mən ötən çıxışlarımda dediyim kimi, bunun dayısı Suren, ondan sonra dayısı uşaqları Surik, Armen, Ruben və s. Bu adlarını çəkmək istəmirəm. Bu, oturub xaricdə və Azərbaycanda yaşayan, həyat yoldaşları erməni olan, anaları erməni olan imkanlı, bunlar kifayət dərəcədən də çoxdurlar, imkanlı azərbaycanlılardan maliyyə yardımı alırlar. Ona görə də gündən-günə belə azğınlaşırlar və ziyalıları ləkələyirlər, gözdən salırlar. Ağızana gələn danışırlar demək olar ki. Və bunlar oturmaq lazım yerində. Bunların ən çox qorxduğu nədir? Ramiz Barsegyanların və burada olan ermənilərin, hansı ki, həyat yoldaşları, anaları ermənidir. Xuda nəkərdə, məbadə, birdən nə zamansa hakimiyyət dəyişərsə, yerinə gələr mənim ki, millətçilər, bizim ki, millətçilər. Əgər millətçilər gəlsə, bunların maliyyə yardımı kəsilər. Ona görə bunların gecə-gündüz fikri-zikri ancaq ziyalıları ləkələmək, ziyalılara böhtan atmaqdır. Bunlar özləri, mən dediyim kimi, həmən burada yaşayan həyat yoldaşı erməni olanlar da erməni xüsusi xidmət orqanlarını işləyirlər və xaricdə yaşayan erməni, bu ermənilərdən yardım alanlar da xüsusi xidmət orqanlarını işləyirlər. Bunlar çoxdur, həddən artıq çoxdur. Məsələn, adi misal gətirim mən sizə. Məsələn, bunun qardaşının arvadı, güya ki, azadlıq carcısıdır. Leyla Yunus 60 il yaşayıb Azərbaycanda və 60 kəlmə Azərbaycan dilinə söz öyrənməyib. Nifrət eləyir bu dilə. Mən buradan çatdırmaq istəyəm Ramiz Yunusun nəzərinə. Əvvəla, vermək yox, vermək. İkincisi, iqtidar yox, iqtidar. Bu nəzərində olsun. Və bu adam ömründə bir kitab oxuyub, Saltukov Şedrin. Həmişə də otururdu, Saltukov Şedrin bunudur, Saltukov Şedrin bunudur. Saltukov Şedrindən başqa digər böyük adamlar da var, ziyalılar var, bunların əsərini oxumaq lazımdır. Bu nə qədər desə, o qədər cavab eşidəsidir. Bir gün anarı, necə deyərlər, ləkələyir, bir gün Sabir Üstəmxanlını, Bəxtər Vahabızadəni, əvvələ bu, bunların dırnağı da ola bilməz, bütün erməni milləti bunların dırnağı ola bilməz. Amma dana yenə deyir, ağzına gələn danışıram, hər tərəfdə məndən eşidəsidir. Bu özü ermənidir, Barsegyan. Dayısı Surem, əmisi Vazgen. Də bundan kənara çıxmaq lazım deyil. Adı da Ramiz. Ramiz yox, Ramiz. İndi mən başlayıram əsas mövzuya. Əsas mövzu, bugün 3-4 gün qabaq qəzetdə oxudum ki, mən bizim Xarici İşlər Naziri ilə Ermənistanın Xarici İşlər Naziri Zöhra Manasakanyan görüşəsidir. Bunlar görüşüb nə danışasıdırlar? Axı bu ermənilərin, Ermənistanın patşahı, deyək ki, başnaziri, prezidenti, hər kimisə gəldi, dedi ki, mən nokta qoyuram artıq. Qutardı. Qarabağ barəsində söhbət qutardı artıq.
nöqtəni qoyub, söhbət nədən gedəsidir? Mənə çox qəribə gəlir. Əgər bu adam deyibsə, nöqtə qoymalıyıq. Və bir də görüşməyə mən heç bir lüzum görmürəm. Bəlkə də bütün, biz özümüz xahiş edirik, gəl bir də görüşək. Gəl bir də Azərbaycan millətini alladaq, bir də görüşək. 26 ildir siz görüşə-görüşə gedirsiniz, nəyə nail olmuşsunuz? İndi mən sizə deyim qaydandan sonra nə danışasıdırlar? İki cümlə və yaxud üçüncü cümləyə də əl yeri qoyurlar. Cümlənin biri nə olasıdır? Görüş heç bir nəticə vermədi, bu birinci cümlə. İkinci cümlə, amma müəyyən qədər irəliləyiş var. Bu da ikinci cümlə. Üçüncü, Ahdəti Minsk qrupu dedi ki, bu görüşlərə tez-tez eləmək lazımdır. Bu da üçüncü cümlə. Bu cümləyə də əl yeri qoyurlar. Amma nəyə nail olublar? Bilirsiniz, bu görüş ola bilsin ki, iki nazir arasında yarım saatdan artıq olmasın görüş. Yarım saat olasıdır. Və bu yarım saatdan artıq olan görüşə, yarım saat olan görüşə də təxminən 25-30 min dollar pul xərclənəsidir. Mən özüm səfir işləmişəm, bilirəm. Deməli, bu bizim nazirin gedişi, biznes klasından gedişi, geri qayıtması, lüks nömrədə qalması, ezamiyyət xərci, 2-3 nömrədə qalması, yeməyi, hər şey hesablananda, taksi, üzr istəyirəm, maşının pulu, benzinin pulu. Mən səfir işləmişəm, bilirəm, qarşılayırdım, götürürdüm, gətirirdim, hər dəfəsə mənə filan qədərə başa gəlirdi. Deməli, təsəvvür edin, bunların görüşündən yarım saat görüş təxminən 20-25 min, bəlkə də 30 min dollara qədər pul xərclənir, pul sərf olunur və heç nə nail olmur. Dediyim kimi, iki cümlə və yaxud üçüncü cümləyə də əl yeri qoyurlar. Bəlkə də biz özümüz xahiş edirik, dediyim kimi, ay Zöhra Banasakanyan, ay Canab Nazir, gəl görüşək. Və bu barədə erməni mətbuatı heç nə yazmır, heç nə bildirmir. Ancaq yazan bizik. Erməni mətbuatı gülür. Baxın şərhlərə, gör nələr yazırlar. Deyir ki, biz görüşmək istəmirik, bunları xahiş edirlər. Nə qədər görüş olar axı? İkinci bir məsələyə də mən rast gəldim. Deyir ki, bizim Əli Həsənov prezidentin köməkçisi deyir ki, Azərbaycanın yürüş zəfəri uzaqda deyil. Yürüş, bilirsiniz, həm qaçışdır, həm marafondur. Bu nədirsə, mən bilə bilmirəm. Bunu bu cür demək olmaz. Azərbaycan ordusunun qələbə günü uzaqda deyil. Deməli, arxain deyilik. Söz oynadırıq. Yürüş zəfəri uzaqda deyil. Bilirsiniz, mən özüm ədəbiyyatçıyam. Mən bilmirəm, o hansı sahəni qutarıb. Və yürüş zəfəri uzaqda deyil sözünü mən başa düşə bilmirəm. Yürüş zəfəri Azərbaycan ordusunun qələbə günü, bunların dediyi kimi naşı siyasətçilərimiz dırnaq içində hakimiyyətdə olanda artıq zəfər idi. Həmişə demişəm, yenə təkrarlayıram. Artıq biz necə deyirlər, Ağdərəni almışdıq, Xan kəndinin çatmışıq 4 kilometrliyinə. Bu artıq zəfər bizlə idi. 26 ildir ki, biz məqlubiyyət yürüşündəyik, onu deyən yoxdur. Amma halbuki bunu almışdıq biz. Ağdərə bizimki idi, Xan kəndini də almaq ərəfəsində idik. Bu, naşı siyasətçilər ki, deyirlər ki, naşı siyasətçilər hakimiyyət deyirlər. Mən yenə demişəm, yenə təkrarlayıram, mən müxalifətçi deyiləm, iqtidarçı da deyiləm. Amma haqqına danışmaq lazımdır. Bu 26 ildə nəyə nail olmuşuq? Söz yığımından başqa. Söz toplusundan başqa nəyə nail olmuşuq? Bir söz deyim, hər il deyirik. Yeni ili bizim bayrağımız Xan kəndindən dalğalanmasıdır. Novruz bayramını yenə deyirik ki, Xan kəndindən dalğalanmasıdır. Qurban bayramını, orucluq bayramını, o bayramların sayı kifayət dərəcədən də artıqdır. Hər dəfəsində biz deyirik ki, bizim bayrağımız dalğalanmasıdır. Abiniyyət niyə bəs dalğalanmır? Artıq bunlar Xan kəndindən, bəlkə də Xan kəndə demək artıq düzgün deyil Stepanakertdə. Bunlar sanatoriyalar tikiblər, kilsələr tikiblər, məktəblər tikiblər, yollar çəkirlər, hər şey eləyirlər artıq. Və bizim isə zəfər yürüşümüz uzaqda deyil. Bugün də biz
qəzetdə oxudum ki, yenə sosial şəbəkədə oxudum ki, bir Fətəliyev və bir deputat deyib ki, Azərbaycan ordusunun qarşısını heç yenə almaq olmaz. Bəsdirin, milləti az ələ salın. Millət onsuz da boğaza yığılıb. Hər dəfəsində eyni şey təkrarlamaqdan Allah, vallah millət artıq zinhara gəlib. Eyni şeyi biz deyirik. Yaxşı, kimlər ki var bu xaricdə otururlar? Mən də Ramisyon Barsiqinarı demirəm digərlərini. Deyirsiniz ki, erməninin dəyirmanı su tökür. Bəs burada həyat yoldaşları erməni olanlar, anaları erməni olanlar, arvadları erməni olanlar, kimləri erməni olanlar, hansı ki erməniyə çörək verirlər. Bunlar kimin dəyirmanı su tökürlər? Bu erməninin dəyirmanı nə boğdadır ki, 26 ildir bura su tökürük biz, hələ bu dəyirman fırlana-fırlana gedir. Bunun sonu olmalıdır, yoxsa yox? Bunu özümüz eləməliyik. Bunu özümüz nail olmasaq, heç kimsə bizə kömək eləməyəsidir. Bizim ermənilərə qələbə çalmağımızın bir yolu var. Əvvəlcə burada yaşayan erməniləri buradan qovmalıyıq biz. Əvvəlcə bunları biz rədd eləməliyik buradan. Əgər bunları biz rədd eləməsək, qələbəyə nail olmayasıyıq. Biz eyni şeyi hər dəfə deyirik. Artıq bilirsiniz, mənim sosial şəbəkədə çıxış eləməyim bir ildə gedə bilər, 5 ildə, 10 ildə, 15 ildə. Bunlar da hər şeyi təkrarlayacaqdırlar. Qələbə uzaqda deyil, uzaqda deyil, uzaqda deyil. Artıq biz söhbətlərə nöqtə qoymalıyıq. Həm mən nöqtə qoymalıyam, həm qarşı tərəf nöqtə qoymalıdır. Nə qədər olar eyni şeyi təkrarlamaq? Azərbaycan ordusunun zəfər yürüşü uzaqda deyil. Hansı zəfər yürüşündən söhbət gedir? Mən bir şey də bilmək istəyirəm. Görəsən, bu naşı siyasətçilər deyirlər, naşı siyasətçilər Ağdərəni alanda, Xan kəndinin çatanda 4 kilometrliyinə bizim bugün iqtidarda olanlarımız harda idilər? Və onu bilmək istəyirəm mən. Bunlar nə işlə məşğul idilər? Yəqin ermənilərə çörək verirdilər. Ay, bugün heç nə elə bilməyənlər. Ancaq söz yığımından, şuardan başqa bir şey deməyənlər, özünüzə tapın istifa vermək mədəniyyəti. Əvvəl-axır bu olmalıdır onsuz da. 5 gün gec, 5 gün tez istifa vermək mədəniyyəti özünüzdə olmalıdır sizin. Heç nə elə bilməmişsiniz siz. 26 ildə biz ancaq nəyə nail olmuşuq? Söz vermək, biz yoxdan siz söz vermək, söz yığımı, Eurovision, olimpiya oyunları, idman yarışları, bundan başqa heç nə nail olmamışıq. Bir metr belə küçə almamışıq. Heç nə nail olmamışıq. Mən deyəcəklərim bu qədər. Gecəniz xeyrə qalsın.